Bir neçə gündür işğaldan azad edilən kəndlərin sakinlərinin sevincini bölüşən əməkdaşımız Zümrüd Tahir qızı bugün Füzuli sakinlərinin qonağı olub. Sevinciniz sevincimizdir deyən əməkdaşımız bu dəfə də kövrəsimlərə toxunub. Tək ki, axan hər göz yaşı sevincdən olsun. Bundan sonra Füzuli rayon sakinlərinə də məcburi köçkün deyilməyəcək. Onlar da torpaqlarına gedib yurt həsrətindən xilas olacaqlar. Füzuli şəhər sakini Qabil Əliyev 27 ildir ki, torpağından ayrı düşüb. Hər ötən gün vətən həsrətini ovutmur deyən ziyalı, geri qayıdacağı günə indidən səbirsizlənir. Füzulilərin uçmağa qanadı yoxdur. Çünki uzun müddət həsrətində olduğumuz xəbəri nəhayət eşitdik. Məcburi köçkün bir ağır yüküdür. Çox şükür Allah'a. Bu yük indi götürülür. Mən hər dəfə yuxularımda o yerlərə gedirdim. Və indi çox şükür artıq dostlarımı da, övladlarımı da, nəvələrimi də o doğma yurda apara biləcəm. Mənim babamın Merdinli kəndində məscid tikibdi, atamın babası, 20-ci əsrin əvvəlində. Çox təəssüf. Ermənilər bütün mədəni abidələrimiz kimi onu da dağıdıbdır. O uçulan evlərimiz də, ermənilərin dağıtdığı mədəni abidələrimiz də çox tezliklə bərpa olunacaq. Bu his başqa bir histir. Elə bir histir ki, onu heç nə ilə əvəzləmək mümkün deyil. Füzuli şəhər sakini Tofiq Nəcəfli də yurt həsrəti çəkənlərdəndir. Qaçqınlar və köçkünlərimiz üçün qəsəblər salınsa da, Füzulilərin o cümlədən mənim doğulduğum, boya başlatdığım o kəndin vətəndaşları da burada lazım olan şəraitlə təmin edilsə də və bilavasitə başda cənab prezidentimizin, birinci vitse prezidentimiz Mervan xanımın təşəbbüsü ilə salınmış o qəsəbələrdə onlar rahat yaşasalar da, onların ürəyi doğma torpağından döyünür və düşünürəm ki, tezliklə onlar o torpaqlara bir nəfər kimi qayıdacaqlar. Mən vətənimə, atababa yurduma gedirəm. Yarımçıq qoyduğum xatirələrin davamlı yaşayacağım Füzulimə tələsirəm, deyir Aynur Abdullayeva. Artıq mən öz uşaqlığıma qayıdıram, o doğma yurduma, evimizə, ocağımıza qayıdıram. Mən çox sevincliyəm, həddindən artıq çox sevincliyəm. Mən öz babamı, nənəmi, nənələrimi ziyarət edəcəm, qardaşımı. Orada qəbirləri var, orada onları ziyarət edəcəm. Babalarımızın, nənələrimizin ruhu şaddır. Eybi yoxdur, ora dağıdılsa da, oradakı Füzuli rayonundakı o torpağa, onun hər bir daşına, onun otuna, gülünə mənim canım fəda olsun. Görün, biz hara gedirik, cənnətə gedirik, cənnət məkanımız Qarabağa gedirik. 1993-cü il avqustun 23-ünü tarixə qara gün kimi yazan Füzuli sakinləri 17 oktyabr 2020-ci ili zəfər günü olaraq qeyd edəcəklər. Zümrüd Tahir qızı, Xəyyam Nizamoğlu, ATV Xəbər.